Salam, sabahınız xeyir. Bugün sizinle mən Yusufova Aynur, Məmmədzadə Mənsuma ve Bəşirova Leyla səhər idmanı edəcəyim. İlk öncə isimlə hərəkətlərinə yerindən qaçışdan başlayırıq. Sağ ayaq üstə yoxlanırıq. Sol ayaq. Ayaqlar bir yerdə aralı. Sağ ayaq qabağa, sol ayaq qabağa. Tuvama hərəkətlərindən sonra pəncə isinmək üçün hərəkətlər edirik. On dəfə etdikdən sonra bir-bir ayaqlarla. Şimdi iki pəncə üzərində 10 saniyə dayamağa çalışırıq. Növbəti hərəkətimiz dartınma hərəkəti olacaq. Sol əl yuxarı və sağa əyilirik. 10 dəfə sağ tərəfə. On dəfə etdikdən sonra 10 saniyə saxlayırıq. Sağ əl yuxarı, sol tərəfə. On dəfə etdikdən sonra 10 saniyə saxlayırıq. Növbəti hərəkətimiz dartılma hərəkətləri olacaq. Ayaqlar bükülmədən əlləri yerə çatdırırıq. Və bu vəziyyətə pəncə üstə qalxırıq və inirik. Bu hərəkəti 10 dəfə edirik. Bu hərəkəti etdikdə həm ayağın aşağı əzələləri işləyir, hətta dizlərimiz açılır. Eyni hərəkəti ayaqlar aralı təkrarlayırıq. Dizləri bükmədən pəncə üstə qalxırıq. Yan əzələlərini bərkitmək üçün hərəkətlər edəcəyik. Sol yan üzərinə uzanırıq və ayaqları 10 dəfə bir yerdə qaldırırıq. On dəfə etdikdən sonra 10 saniyə saxlayırıq. Sağ yan üzərinə uzanırıq.
10 dəfə. On saniye saklıyorum. Növbəti hərəkətimiz qarın əzələləri üçün olacaq. Bel üstü uzanırıq, ayaqlar 90 dərəcə. Qollar qulağın yana. Ayaqları aralayıb və qalxmaya çalışıb. Ayaqlar bir yerdə 10 saniyə saxlayırıq. İndi edəcəyimiz hərəkətlər ayaqların arxa əzələsi və bel əzələri üçündür. Ayaq bükülü bacardıqca yuxarı qaldırırıq və yerə qoymuruq. 10 dəfə edirik bu hərəkəti. Saniye saklıyorum. Sağa. On saniye saklıyorum. Şimdi aynı kaydada düz ayakla yana kaldırıyorum. Sağaya. Bugünlük məşqimiz bu qədər. Sağ olun, salamat qalın.